Bu gün ölkədə qısa iş günü rejimi tətbiq olunacaq. Dövlət Əmək Müfəttişliyi xidmətindən verilən məlumatı əsaslansaq, Əmək Məcəlləsində qeyd olunan müvafiq maddə bu günə də şamil olunacaq. Əməkdaşımız Zeynəb Nadirova elə bu istiqamətdə bizə son məlumatları həm də geniş məlumatları təqdim eləyəcək. Zeynəb, hər vaxtın xeyri olsun. Salam Çinarə, hər vaxtınız xeyir. Eyni zamanda izləyicilərimizin də gün uğurlu olsun. Bəli, bu gün artıq ilaxır çərşənbədir. E, novruzun, yəni gəlişindən xəbər verən bayram bir ikimi qeyd olunur. Elə bu baxımdan da mən də öz növbəmdə bütün izləyicilərimizi təbrik edirəm. Elə hər Novruz bayramı öncəsi təbii ki, ənənəvi olaraq müvafiq sektorlarda qurumların istirahət günükü təyin olunur. E, eyni zamanda elə bu gündən başlayaraq, daha doğrusu, əslində əmək məcəlləsinə əsasən 21 1 20 23 24 mart, yəni 5 günlük ə, iş həftəsi qeyri iş günü sayılır. Ə, amma Əmək Məcəlləsinin 18-ci maddəsinə əsasən ə, həmin bu günlərdən öncəki hə bir günkü var. Həmin bir qısa, qısa iş gününə kimi təyin olunur. Elə həmin gün də bugündür. Bəli, dövlət qurumları bu gün yarım gün olaraq, yəni çalışırlar. Eyni zamanda əmək məcəlləsində o da qeyd olunur ki, 25-26 mart tarixləri də qeyri iş günü sayılır. 5 günlük iş həftəsindən sonra bu baxımdan da müvafiqsüzdürlər. Eyni zamanda dövlət qurumları 20-si ilə başlayaraq 26 mart tarixinə qədər 4.500-cü nəolaraq bayram istirahət ediblər və bizim də qeyd etdiyimiz kimi bu gündən artıq yarım iş günüdür və yarım iş günündən sonra təbii ki, artıq ə, müvafiq sektorlarda olan qurumlarda olan insanlar istirahətə başlaya bilərlər. Ə, bu təbii ki, qeyd etdiyimiz kimi Novruz bayramı ilə əlaqədar qeyd olunan Həmin bu istirahət günləridir ki, onu da biz ə, sizin və izləyicilərimizin diqqətinə çatdırdıq. Təbii ki, növbəti bağlantılarda da bayramla əlaqədar ə, maraqlı təbii ki, canlı bağlantılarımız olacaq. Mənim ki, mənimsə çatdıracağım informasiya hələlik bu qədər. Çınarə. Söz yenidən səndə. Təşəkkürümü bildirirəm Seynəb, ətraflı məlumatı bizimlə bölüşdüyün üçün və dəyərlı izləyicilərimiz, digər bir xəbəriniz var?